Anar bəy, biz xəbəri tamaşaçılarımızla bölüşdük, amma işin təfərrüatını siz bilirsiniz və təbii ki, tamaşaçılara da bizə maraqlıdır ki, Azərbaycanda internet provayderlarının vahid platforması yaradılandan sonra həyatımıza nə dəyişəcək? Çox sağ olun suala görə, dəvət etdiyinizə görə. Məlumdur ki, bu həm sualın yaranması, həm mövzunun gündəmə gəlməsi son günlərdə Cənab Prezident tərəfindən verilən bir neçə fərmanla əlaqədardır. Bu fərmanlar əsasında Nəqliyyat Rabitə Yüksək Texnologiya Nazirliyinin adı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi olaraq dəyişdirildi və bu siz dediyiniz sahənin, yəni həm telekommunikasiya, internet servis provayderləri sahəsində tənzimləyici orqan olaraq İnformasiya Kommunikasiya Texnologiyaları Agentliyi publik bir şəxs yaradıldı və bununla yanaşı Nazirliyin tabeliyində Rəqəmsal İnkişaf və İnnovasiya yaradıldı. Burada məqsəd, yəni bu fərmanların verilməsində məqsəd bizdə rəqəmsallaşmanın, innovasiyaların tətbiqin genişlənilməsidir. Sonra telekom sahəsində radiospektr idarəçiliyinin, informasiya texnologiyalarının özünün rabitə sahəsinin inkişafı, tənzimlənməsi mexanizmlərini təkmilləşdirməkdir və ən əsas məsələlərdən biri də bu sahədə fəaliyyət göstərən müxtəlif operator arasında sağlam rəqabət mühitinin formalaşdırılmasıdır. Ümumiyyətlə, bu istiqamətdə görüləcək işlərin, bu fərmanların icrası ilə istiqamətində görüləcək işlərdən bizim gözləntimiz, yəni gözlənilən nəticələr xidmətin keyfiyyətinin artırılmasıdır ilk növbədə, ondan sonra innovativlik və sahəyə həm yerli, həm xarici investisiya cəlb ediciliyini artırmaq və əlbəttə ki, istehlakçıların maraqlarının qorunmasını təmin etməkdir. Bu, yəni məndən qabaqki çıxışçısının da sözləri ilə çıxışının üstə düşür. Əlbəttə, həmişə istehlakçının maraqlarının qorunması da dövlətin əsas diqqət mərkəzindədir. Bilirsiniz ki, bu proseslə, yəni bu başlanmış bu proses, bu fərmanlar ölkədə yeni hədəflərlə əlaqədardır. Bu hədəflər ölkəmizdə rəqəmsal transformasiyanın sürətləndirilməsinə əlaqədardır. Bu ilin aprel ayında Cənab Prezidentin fərmanına əsasən rəqəmsal transformasiya sahəsində fəaliyyətin təşkili əlaqələndirilməsi və həyata keçirilməsi Rəqəmsal İnkişaf və Əqliyyat Nazirliyinə həvalə edilib. Burada yəni ölkəmiz, nazirliyimiz və digər dövlət qurumları və publik bir şəxslər vasitəsilə bu istiqamətdə həm milli səviyyədə, həm də beynəlxalq səviyyədə müxtəlif təşəbbüslərin dəstəkçisidir və aktiv işləşçisi olacaq. Bir sualın cavabını da soruşmaq istəyirəm sizdən. Bizi narahat eləyən həm də nədir? Müəyyən zamanda internet sürətinin aşağı olmasından şikayət eləyirik, narahat oluruq. Bu baxımdan bu platformanın yaradılması internetin sürətinə təsir eləyəcək. Çünki istehlakçıları ən çox maraqlandıran budur. İnternetin sürəti artacaq yoxsa yox? Bilirsiniz, əlbəttə internetin sürətinin bağlı bir sıra gündəmdə olan məsələlər var. Müxtəlif beynəlxalq reytinglərin göstəriciləri paylaşılmışdır. Bu baxımdan qeyd edə bilərik ki, nazirlik olaraq da bəli, internetin sürəti ilə ölkədə çətinliklər var, bu etiraf olunur. Lakin burada bu internetin sürətinin ölkə üzrə orta sürətinin artırılması üçün həll olunması iki istiqamət var. Hazırda da nazirlikdə bu istiqaməti işləyir. Birincisi texnologiya məsələsidir, ikincisi isə bu internetin əhatə dairəsi əlçatanlığıdır. Texnologiya dedikdə nəyə nəzər tutur? Yəni yeni texnoloji inkişafımız həm dünyada, həm ölkəmizdə insanlara mümkün, yəni vətəndaşlarımıza mümkün ən sürətli internetdən istifadə etməsinə imkan verməlidir. Bu haqq yaranmalıdır. Bu texnologiyadan danışdıqda bunu qeyd etmək istərdim ki, Azərbaycanda çox bu sayda sabit geniş olaraq internet istifadəçisi olsa da lakin onların böyük hissəsi təxminən 70%-i bu xidməti ADSL üzərindən alır. Bu texnologiyası üzərindən alır. Texnologiyanda müəyyən həddi vardır. Yəni 10 megabit, saniyədə 10 megabit yuxarı həddi vardır. Və burada da bu infrastrukturun yenilənməsində yapılan böyük həcmdə investisiyalar tələb olunur. Nazirlik son aylar ərzində bu məsələ üzərində çalışır. Daha konkret desək, bu sahədə 3 şirkətin, Aztelekom, Baktelekom və Azeronline şirkətləri tərəfindən dövlət özəl tərəfdaşlığı əsasında ölkədə ən böyük fiber optik kabeli şəbəkəsinin yenilənməsinə birgə investisiya qoyması qərarı qəbul olunub və hazırda
hətta bir neçə özəl şirkətlə bu sahədə danışıqlar aparılır və ümumilikdə bu infrastrukturun texnologiyanın yenilənməsi ilə bağlı 2024-cü ilin sonuna dək ölkə arasındakı bütün neft təsərrüfatlarının internetlə təmin edilməsi, onların yəni ölkə üzrə internetin orta sürətinin ən azı 25 saniyəyə çatdırılması hədəflənir. Bu məsələnin ikinci tərəfi isə bunun əl çatanlığı ilə, qiymətlərlə bağlıdır. Bu istiqamətdə də bir neçə aydır avqust ayından Aztelekom və Baktelekom tərəfindən bu məsələlər də diqqətdən nəzərdə keçirilib və önəmli düzəlişlər edilib. İlk növbədə avqust ayından etibarən ADSL segmentində ən aşağı sürət seçimlərinə dəstək dayandırılıb və əvəzində tariflər endirilib. 35-60%-ə qədər, hətta müəyyən paketlərdə 60%-dən çox əhali üçün endirim edilib. Yəni bu cür tarif siyasəti əhaliyə xeyli aşağı qiymətə daha yüksək sürətli internetdən istifadə etmə imkanı verəcək. Burada əsasən də bu infrastrukturun yenilənməsində GPON, Gigabyte Passive Optical Network texnologiyasından üstünlük verilir.